Hər həftə Veka markasının istifadə olunduğu mənzilləri sizə təqdim edirik. Bağ evi olsun, villa olsun. Bu gün də məhz növbəti bir bağ evini sizə təqdim edirik. Qeyd edim ki, məhz bu mənzildə də, bu bağ evində də Veka markasının bir məhsulundan istifadə olunub və təbii ki, bu məhsul haqqında bizə daha ətraflı məlumatları bizim dəyərli dostlarımızdan və Veka markasının belə deyərdim, işlərini icra edən Şamil bəy ətraflı məlumatları təqdim edəcək. Xoş gördük Şamil bəy, necəsiz? Salam, hər vaxtınız xeyir. Sizi salamlayıram növbəti təhvil verdiyimiz işlərimizdən birində. Biz burada istifadə etdiyimiz profillər Veka'nın 82-lik profilləridir. Müştərimiz səsə və istiliyə qarşı daha həssas olduğu üçün burada 3 qat şüşələrdən və 82-lik millimetrlik profillərdən istifadə etmişik və eyni zamanda burada aksesuarlarımız da oğurluq əleyhinə sistemdən istifadə etmişik ki, bu da təhlükəsizlik baxımından daha da pəncərəni daha da təkmilləşdirir. Şamil bəy, mən istərdim bax burada istifadə etdiyimiz rəngdən də danışaq. Çünki Veka'nın bir çox rəngləri var və xüsusilə də bugün insanlar rəngli məhsullara daha çox üstünlük verir. Burada da gördüyümüz qədərilə daha müasir rənglərdən biri seçilib, yəni ən aktual rənglərdən biri. Veka'nın xüsusi rəngindən istifadə olunmuşdur ki, spektral sinifinin antrasit rəngindən istifadə olunub. Bu profillərimizin digərlərindən fərqi həmişə bildirdiyimiz kimi üzərinin məxmər teksturalı olduğu görsənir. Yəni üzərində heç bir tekstura yoxdur. Əlimizi üzərinə vurduğunda onun məxmər effekti verdiyini hiss eləyirik. Təşəkkür edirik və əziz tamaşaçılarımız, siz də məhz elə göz oxşayan məhsulları təbii ki, Veka'dan seçə bilərsiniz. Qeyd edim ki, Veka məhsullarını həm bölgələrimizdən sifariş edə bilərsiniz. İstənilən bölgəmizdən sifarişlər qəbul olunur. Həm də paytaxt Bakımızdan artıq 20 ildən çoxdur Azərbaycan bazarında öz məhsullarını təqdim edən Veka markası yenilikləri ilə sizin xidmətinizdədir.